bildirib ki, bu barədə ona yaxın olan yüksək rütbəli təhlükəsizlik rəsmisi məlumat verib. Hökumət rəsmiləri bu barədə heç bir açıqlama vermirlər. Onlar bununla da kimsənin baş verənlərdən xəbərdar olmasını istəmirlər deyə aparıcı İran rəsmilərinin İsrailə cavab vermədiyi üçün tənqid edib. Qeyd edək ki, avqustun 29-da İsfahanda Sepaha bağlı zavodda baş verən partlayış nəticəsində biri polkovnik olmaqla iki Sepah üzvü həlak olub. İran rəsmiləri bunun qaz sızması nəticəsində baş verdiyini iddia etsələr də, həmin partlayışın İsrail qüvvələrinin əməliyyatının nəticəsi olduğu ehtimal olunur.